dostum hər fəslin öz zamanəsi var. İnan ki hər yaşın öz gözəlliyi var. Üzündəki çizgilərinin, saçındakı bəyazlarının, İnan mənə dostum öz yaraşı var. Qəlbimdəki incilərinin, yaşa dolan illərinin, İnan ki hər yaşın öz gözəlliyi var. Üzündəki çizgilərinin, saçındakı. Əziz dostlar, hamının axşamı xeyir olsun. Sizi bu həzin və bu önəmli toplantıda aramızda görmək doğrudan da bizə son dərəcə qürur vericidir. Deməli, bizim Aydın Caniyevin 50 illiyi tamam olur. Bir təsadüfi söhbət nəticəsində bu yaxın günlərdə mən bildim ki, Aydın Caniyevin 50 yaşı tamam olur. Bu açığı mənə biraz belə biraz toxundu. Çünki mən bildim ki, Aydın Caniyevin 50 illiyini nə bizim hörmətli o tərəfimiz, nə də bizim hörmətli bu tərəfimiz qeyd eləməyəcək. Çünki biz ortalıqda qalanlar axı, biz nə o tərəfdə deyilik, nə bu tərəfdə deyilik. Əslində, söz adamı, burada hamı söz adamıdır, maşallah, hamı da burada yəqin söz deyəcək. Əslində, söz adamı nə o tərəfdə olmalı deyil, nə bu tərəfdə olmalı deyil. Əslində, söz adamı elə bizə sözün adamı olmalıdır, amma təəssüf ki, bizim taliyyimizə biraz başqa cür yazıldı. Mən elə söz gəlişi Aydına dedim ki, Aydın, sənə bir yaxşı 50 illik keçirdik. O da inanmadı, açıq heç mən də inanmadım. Amma şükür, bugün artıq Aydın Caniyevin 50 illiyini qeyd edirik. Bir çox dostlara müraciət elədik. Hər kəsə müraciət elədik. Həm o tərəfə müraciət elədik, həm bu tərəfə müraciət elədik. Reaksiya verənlər, gələnlər bizim sevincimizə, Aydın Caniyevin sevincinə şərik olanlar var olsun, gəlməyənlər də var olsun, yəqin onlar da nə zamansa gələcəklər. Ən azından Aydın o dünyaya yola salanda gələrlər inşallah. Deməli, bir çox adamlarla danışdıq, söhbət elədik. Mən nəyə, hansı məqamın üstünə gəlmək istəyirəm əslində? Bu, Caniyevin haqqında bir mənalı fikirlər yoxdur axı. Caniyev burada bəlkə də hamının əleyhinə yazı yazıb. Daha doğrusu hamını tənqid edib, elə burada oturanlardan da. Amma mən hər zaman onun tərəfində oldum ki, burada bizim siyasətçilərimiz var, jurnalistlərimiz var, redaktorlarımız var, prezidentliyə namizədlərimiz var, baykotçularımız var, hamı bu millətdir də. Mən o həmişə o haqqı tanıdım ki, bir insanın, bir jurnalistin tənqid eləmə haqqı var və bütün digər insanların da o tənqidə dözümlü yanaşma haqqı var. Voltaire mi deyirdi ki, mən öz ömrümü sənin, mənim əleyhimdə fikirlərini sərbəst deməyin üçün qurban verməyə hazıram. Yəni, Avropa demokratiyasının əslində təməlidir. Yəni, bütün mənalarda bugün mən istəyirəm ki, əslində mənim məqsədim də oydu. İstəyirəm ki, bugün həm də bir sözün günüdür da, sözün şöləni olsun. Çox sağ olsunlar dostlara. Xahiş elədik. Telil xanımın kitabları burada var. Rey Kərimoğlu kitab gətirib. Aydın Caniyevin kitabları var. Kəramətin kitabı indi gələcək yoldadır. Yəni, kitabı olan insanların da kitabları var burada. Və dedim, həm də bu bir kitab şöləni olsun. Həm də bir söz şöləni olsun. Hər kəs... bu dördüncü mikrofon deməyim, elə dördüncü hakimiyyətin mikrofonu kim olsun. Hər kəs çox rahat, çox sərbəst, yerindən danışa bilər. Hər kəsi burada salamlayıram. Bütün hamı bizim əziz dostlarımızdır. Məxsusən İraq türkmənlərindən gəlib sürpriz elədilər. Dostlarımızı, soydaşlarımızı salamlayıram inşallah. Burada da yəqin söz deyəcəklər. Və mən sizi son olaraq xahiş edirəm hamımız. Son günlərin ağır dönəmlərindən keçmişik. Həm mətbuatdan dünyadan gedənlərimiz var, həm yanğın fəlakətində
dünyadan gedənlərimiz var. Əslində bu ölkədə matəm olmalı idi. Amma biz burada bir dəqiqəlik sükutla yad eləyək onları və sonra toplantımıza davam edək. Allah rəhmət eləsin hamısına. Toyun məxsusi bir aparıcısı yoxdur, amma buradan deyə bilərsiniz. Kimin o qabiliyyəti var, o da apara bilər. Mikrofon sərbəst olacaq, arada bir müdaxilələr ola bilər. Mən çox istəyirəm, bütün söz adamlarının hamısı söz desin. Kim kitab istəyirsə, müəlliflər buradadır, desin, yazdırsın. Yəqin Aslan müəllimin də indi, Aslan İsmailovun da kitabları gələcək. Və biz Aydın Caniyev haqqında bir balaca klip kimi bir şey hazırlamışıq. Onu verək, siz Aydın Caniyevin 50 illik ömür yoluna baxın. Ondan sonra yəqin bəyin özündə sözləri olacaq. Arada adam özünü Cəbiş müəllim kimi hiss eləmək istəyir. Və tez də bu fikirdən qaçıram mən. 1941-ci ildə 75-80 il qabaq qürur nümayiş elətdirmiş Cəbiş müəllimin tayı olmaq, 70-80 il keçmişə aparmaqdır özünü. Mən Cəbiş müəllim olmaq istəmədim, mən Aydın müəllim olmaq istədim ki, məndən ümumə götürsünlər. Fikirləşirəm ki, onu az çox bacardım.
Mən bilirəm ki, bu mənim bu dünyaya, yeryüzünə sonuncu ezamiyyətimdir. Mən ezamiyyətlərimi sonuncusunu çox şərəflə yaşadım. Mən bir daha yeryüzünə qayıtmayacağım. Bir daha təbrik edirik. Uzun ömür, can sağlar diləyirik Aydın müəllimə. Kim sevməsə öz yurdunu bu dünyada açar yer. Ne yılda bir nişan koyar, ne kalbe nur saçar gider, ne kalbe nur saçar gider. Geldi bağlar güller üstte, gülüm ağladı. Bak bak beni yaralama, çamalardan aralama.
Mənim heç tamadarlıq təcrübəm yoxdur. Kimsə ya, ya könüllü tamad olsun, ya da mən elə, hə? Yaxşı, Aydın Caniyev qoy təşəkkürünü eləsin, ondan sonra mən söyləyəm. Hamınızı çox istəyirəm. Siz mənim ömrümə bugün yox. Mənim yubileyimə bugün yox. Mən jurnalistikaya gələndə gəlibsiniz. Və dünyada mənim anladığım bir şey olub söz haqqında. Nəyin qabağında, kimin qabağında əyilsən, o alçaqlıq sayılacaq. Amma sözə əyilmək, doğru sözə əyilmək ucalıq gətirəcək. Mən bugün məclisə gəlmiş hər birinizə deyirəm, siz mənim sözümü ucaldan adamlarsınız. Yaxşı ki, siz vardınız, yaxşı ki, siz varsınız və mən sizdən yazıb böyük jurnalist oldum. Olmasaydınız, mən bu boyda jurnalist olmazdım. Bu boyda deyəndə biraz yekəxana çıxır, mən təvazökarlıq eləməyəcəm. Amma siz mənim sərvətlərimsiniz. Siz Azərbaycanın dəyərli, mübariz insanlarısınız. Siz Azərbaycanı sevən insanlarsınız və mənim sevgim də qeyri-adilik ondadır ki, hətta bir-birinə əks adamlar da həmin dediyim sözə görə bir yerdədirlər. Ona görə mənim sevgim daha möhtəşəmdir. Və mən bugün ayaq üstəyəm. Tam səmimi deyirəm. Mən fəxr eləmişəm Qurban Məmmədovun yazılarını oxuyanda, oğlunun əskərliyi haqqında xatirəsini yazanda. Mən fəxr eləmişəm Aslan İsmailovun kitablarını oxuyanda, mübarizəsini oxuyanda. Mən fəxr eləmişəm Evşad Musayevlə balaları ilə görəndə, abırlı, həyalı, bütün siyasi parametrlərə uyğun olaraq mübarizəsini görəndə, fikrin sərrast deyəndə. Mən Telli xanımın... Telli xanım oxuyub getmişdi jurnalistikana, amma Zinət xanım Əlicada qrupda gələn qızlara deyirdi ki, Telli kimi olun, şeirlərin deyirdi, mən fəxr eləmişəm. Mən Ayda xanımın döyüş bölgələrindən yazıları ilə fəxr eləmişəm. Və mən yaşaya-yaşaya gəlmişəm, amma kimin adını çəkmədimsə, o yozmasın heç ara. Yəni, yaddan çıxmayıb, hamız buradasınız. Mən tutaq ki, azadlıqda məşhurlaşmışam, amma necə məşhurlaşmışam? Mənim üçün nümunə vardı, Tapdıq Fərhədoğlu, İsrail Müsayev, Nəcəf Nəcəfov vardı. Mən, siz var idiniz ki, mən sizdən nümunə götürə bildim. Necə sizi sevməmək olar? Necə sizə yalan yazmaq olar? Necə sizə həqiqəti deməmək olar? Və mən, indi kimsə əvəzə deyir ki, Aydın belədir, Aydın elədir, amma sağ ol ki, keçirdirsən. Deyin, mən razıyam. Mənim atam Peyğəmbər, anam Peyğəmbər qızı olmayıb. Mən Azərbaycanca orta məktəbdə öyrənmişəm. Amma həm də onunla fəxr edirəm ki, əgər 88-ci ildən sonra Azərbaycanlıda türk dili dəb düşdü. Mən 68-dən elə bugün sizlərin öz adınızı dediyiniz türk dilini 68-dən demişəm. Və türk dilini, Azərbaycan dilini orta məktəbdə öyrənmişəm. Və bu sevginin kökü bir günlük, iki günlük deyil. Mən əvvəzdən heç nə istəmirdim ad günü ərəfəsində. Üç nəfərə demişəm və gizlətmirəm. Demişəm ki, yaz. Niyə? Mən dostlarımın oğlanlarının və qızlarının toyundan belə yazmışam. Mən qrup yoldaşlarımın toyundan yazmışam. Biri Yusuf Rızayev şahidi. Ağcabədidə toya getmişi yazmışam. Kəlbəcərə toya getmişi yazmışıq. Müharibə gedə-gedə. İndiki çox şeyləri kimi yox. Rəsmi dövlət qəzisində. Və bir faktı deyim, həyatım zigzaqlı olub, mən nə eləmişəm, özümə eləmişəm, heç kimə pisliyə eləməmişəm. Araq içmişəmsə də özümə ziyan eləmişəm, ayrı işlərim olubsa da ziyanım mənə olub, öz ailəm dağılıb, kimisə ailəsini dağıtmamışam, incitmişəmsə də özümü incitmişəm, öz uşağımdan ayrı düşmüşəm. Amma bütün hallarda Azərbaycan ailələrinin bütövlüyü, Azərbaycan kişilərinin mərdliyi uğrunda vuruşmuşam və bunu yazmışam. Və yazılarım üstündə ailəsini qoruyanlar olub. Təsəvvür edin, bunu bəlkə bugün yerində deyildi demək, amma deyirəm. Boşananda Əlövsət Paşayev, bir dəqiqə Xaçmazda məhkəmə sədridir. Qayıtdı dedi ki, yəni bu sözü onun dilindən yalan deyə bilmərəm ki, çatdıran 1000 nəfər var. Qayıtdı dedi ki, ay xanım,
Aydın Caniyevin yazılarını mən qızlarıma və gəlinlərimə oxuyuram. Oğlanlarıma və kürəkənlərimə oxuyuram. Axı, niyə onu eşitməməlisən və yaxud niyə gilə eləməlisən? Yəni, bu sözü ona görə əklədirəm. Düzdür, mən nə eləmişəm, özümə eləmişəm, amma Azərbaycana ən faydalı jurnalistlərdən biri olmuşam. Mənə bəzən qaxıncəlilər evi yoxdur, bəzən qaxıncəlilər pulu yoxdur, işi yoxdur. Mənim sizlərim var. Azərbaycanın ən ləyaqətli, ən mərd oğulları mənim dostlarımdır, mənim qəhrəmanlarımdır, yazı yazdıqlarımdır. Ən gözəl, ən ləyaqətli xanımları mənim bacı dediklərimdir. Mənim daha nələrim olmalıdır? O, Babəkdə deyir, deyir ki, yaz Rum qeysərinin nəslindən olan filan kəs, baxıb belə, deyir, kişi, nə deyim, 29 tuluqda zeytin satan kişinin oğlu ilə vuruşdum. İndi mən sırıqlı pencəkdə məni oxudan bir kişinin oğludur, daha nəyim olmalıydı? Bu qədər sevgini mən niyə sərvət hesab eləməməliyəm? Bu qədər öyrəndiyim insanlar varkən, niyə səcdələrlə bu xalqa, bu torpağa, bu dövlətə səcdələrlə yaşamayayım? Və çox yekündə bir şey demək istəyirəm. Türklərin mahnılarında çox qəşəng ifadələr var. Orada bəzən bir mahnıda bir söz qalıb, kitabsızlar. Bugün yer üzündə kitabsız adam çoxdur. Həm məcazi, həm müstəqim mənada. Amma mən yaxşı jurnalist olmaqdan əlavə həm də kitabım var və o kitabı bugün, o kitabın üstündə əsən, onu hazırlayan və bunu təmənnasız edən, qəpilsiz. Hamı elə bilir ki, kimsə mənə nəsə 3 manat, 5 manat yardım edir, mən kitabı yox. Yox, hamının yanında deyirəm. O kitabı mənim üçün Vəli Əkbər, həyatda heç bir zaman yaxın dost olmadığım, mənim üçün Şəkinin vizit vərəqinə çevrilmiş, jurnalistikanın vizit vərəqinə çevrilmiş Vəli Əkbər öz təşəbbüsü ilə dostlardan xahiş edib. O kitabdakı yazıları Züleyxa Nadir linklərini axtarıb tapıb, saytları eşəliyib. Dəfələrlə o yığılmış kitabı qaytarmışam, dağıtmışam, istəmirəm. Çünki vicdanım götürməyib ki, 4-5 min manata başa gələn kitabı niyə adam ziyan çəksin, niyə kiməsə ağızlısın? Züleyxa bir yandan, Vəli Əkbər bir yandan, Anar Yusufoğlu bir yandan arxivdən tapıb verib, Səhər Əhməd redaktə eləyib, yəni gecə-gündüz bu insanlar çalışıb eləyib. Mən heç kimi o kitabın üstündə zəhməti olan heç kimi yaddan çıxartmaq istəmirəm. Rasim və Rafiq çap eləyiblər, mənə bağışlayıblar. Mən bu hədiyəni özümə yox, Azərbaycan xalqına hədiyə hesab eləyirəm. Yəni, mənim özümə bağışlasaydılar, özüm istifadə eləyərdim. Amma Vəli Əkbər onu Azərbaycan xalqı üçün eləyib. Vətənpərvərlik deyəndə, vətənə töhfə deyəndə mən bunu nəzərdə tuturam və bu həqiqətən də belədir. Eyni sözü əvəz üçün deyirəm, əvəz bu tədbiri, bu yübliyi təkcə Aydın və Aydının sözü üçün eləmir, vətən üçün eləyir, Azərbaycan sözü üçün eləyir. Biraz böyük yanaşmaq lazımdır, biraz qlobal yanaşmaq lazımdır. Mən həmişə sizin hamınızı özümdən ağıllı saymışam və biraz indi ağıllı-ağıllı danışmağımı mənə bağışlayın. Və mən sizi çox sevirəm. Siz Azərbaycanın sevimli övladlarısınız. Və mənim öz xarakterim üçün deyirlər ki, Aydın təzadlı xarakterdir. Bəli, təzadlıyam. Mən, Rəhim Qazıyev bugün buradadır. Ölkə mətbuatı ən namərd şəkildə çıxışlarını saxtalaşdıranda belə, mən gedib rəhmətə getmiş anası Libadə xanımla görüşmüşəm, bütün uşaqlıq xatirələrini yazmışam və 2001-ci ildə rəsmən mətbuatda yazmışam. İstər o olsun, istər Suriyyət Hüseynov olsun. Yəni, siyasi tərəfinə çevirmək istəmirəm. Sadəcə o təzadlı xarakteri deyirəm. Bugün mən, tutaq ki, dövlət başçısının böyüklüyünü də etiraf edirəm. Amma həm də bunu da deyirəm. Fikirləşirlər ki, nə oldu? Jurnalist bir cəhbədə olmalıdır. Jurnalist həqiqətin yanındadır. Mən öhdəlik götürməmişəm ömrü boyu Azərbaycan xalq cəhbəsini tərifləyim və yaxud müsavatı və yaxud hakimiyyəti. Mən doğru sözü demək üçün varam. Və bu biraz kontrast yaradır. Məclisdə bugün biraz rəngbərəng alınıb. Əks qütblərlə Azərbaycan bununla gözəldir. Azərbaycanın döyüşən, mübarizə aparan insanları var. Azərbaycanı quran oğlanları var. Və bunu bugün mən 50 yaşımın son sözünü deyirəm. Mən həmişə bir aktyor vardı, Əli Salahlı. 20 il məndən böyük idi. Dostluq eləyirdi. Deyirdim, Əli, mən vurub 30 yaşda öldürəcəklər. Deyirdi, niyə? Deyirəm, bu ağıl ki, məndə var, öldürəcəklər. 30-u keçdim, 35 oldu, intihara cəhd elədim, alınmadı. Nə bilim, sonra həbs olundum, alınmadı. Və həbsdən sonra yenə də fikirləşirdim ki, mən artıq yaşayıram. Həmin dövrlərdə 4 il Vəli Əkbər
xanımının, uşağının boğazından kəsdi, əlini çəkmədi, ta ki əvəz çıxdı, ta ki o biri dostlar kömək elədi. Və eyni zamanda o Ərəfədə daha bir üstümdə haqqı olan insanı deyim, Əli Həzqüliyev. Türmədən çıxmış adama heç kim yaxın durmayan da Əli Həzqüliyev qəzetinin şef redaktorluğunu verdi. Yəni, mən sizlərə minnətdaram. Siz mənə sağ ol deməli deyilsiniz ki, sən yaxşı jurnalist oldun. Mən sizlərə minnətdaram. Siz məni yaxşı, pis olmağa qoymadınız. Və indi deyirəm, mənə deyəndə ki, 50 yaş, 100 il yaşa, deyirəm, valla, 50 ildə çoxdur. Bu boyda əzab çəkib yaşamaq olar. İnsan 1 il əziyyət çəkər, 5 il əziyyət çəkər, 10 il. 50 il əzab çoxdur. Mən onu haqq eləmirəm. Amma bugünkü məclisi əzabıma mükafat olaraq verdiyiniz üçün hər birinizə təşəkkür edərək özümə halal bilirəm. Sağ olun ki, varsınız. Sağ olun ki, məni oxumusunuz. Sağ olun ki, mənə dəyər veribsiniz. Və sağ olun ki, bu dünyanı gözəlləşdirirsiniz. Mən burada bir iştiriklə tamamlayıram. Burada elə insanlar var ki, başda Elxan Şükürlünün adını çəkəcəm. Çəkinmədən, heç harada işləməsəm də, heç nəyim olmasa da, mənə yazılarıma, jurnalistimə hörmət edib o həyatı yaşadıblar. Çəkinmədən, kirayədə qalan qardaşının, nə bilim, redaktələrinin hesabına özünü gücbələ dolandıran Elxan Şükürlüyə zəng eləmişəm ki, atam xəstədir, mən getmək istəyirəm, pul tapıb verib. Necə pis ola bilərəm? Sağ olun, varsınız. Öpürəm hər birinizi. Və bu alqışlar Aydının sözlərinə görə də öyle, qutardı deyə alqış edirlər, sevinirlər. Gələn çıxışçılardan hamısından xahiş edirəm, hər stolda söz adamı oturub, reqlamentə diqqət edirik. Olar Aydın Canıyev, səhə bugün hər şey halal. Əgər senzuradan kənar danışdımsa, bir anekdotla onu da ötüşdürək. Süleyman Rahimovun 80 illik yübiliyidir. Buna Sosialist Əməyi Qəhrəmanı adı veriblər. Bu da gəlir, çıxışı oxuyur kitabın üzündən, kağızın üzündən oxuyur, qutaranda başlayırlar əlavə sual verməyə. Deyir ki, xahiş eləm, mənə əlavə sual verməyin, cavab zat verməyəcəm. Evdə arvad tapışırıb ki, o kağızdan artıq oxuma. Deməli, Aydın dedi, birini də mən deyim, indicə bilə yəqin müşahidə elədilər, mən Aydının burada pencəyini belə çəkdim, belə aşağı. Yadıma bir şey düşdü, o da bir anekdotdur. Prezident aparatının qabağında mitingdir, biz də oradayıq gənclər kimi. O vaxtı Nazarbayev gələndə, Nazarbayev gir, Yeltsin gələndə 6 saat, 7 saat vaxt var. Biz də təzə qəbul olan tələbələrik Türkiyə getmək üçün. Hadisələrin içindəyik. Rəhbərlik fikirləşir ki, necə eləyək, 6 saat necə keçsin? Ona kimi İskəndər bəyə dedilər ki, Xəlil Rızanı çağır, elə Xəlil Rıza orada çıxış eləsin, 6 saat keçsin. Mən yanılmıramsa Pənah Hüseyinlə İskəndər bəyin çıxışının danışığını, mən şahid olmuşum. Və dedilər ki, yaxşı, birdən Xəlil bəy çıxdı və orada da çıxan kimi başlayacaq, ar olsun, vəziryan, ermənilər filan-filan. Dedilər ki, onda danışaq Xəlil bəylə. Əgər Xəlil bəy biraz senzora nəsə o müəyyən sənədlər keçsə, Pənah bəy gələcək, Xəlil Rızanın pencəyindən belə dartacaq, Xəlil Rıza düşəcək. Xəlil bəylə danışdı, Xəlil bəy deyir, heç problem yoxdur. Yəni, nə problem var ki? Çıxdılar, yarım saat keçdi, 40 dəqiqə keçdi, Xəlil bəy coşdu, Xəlil bəy coşdu, döndü belə, Ağ evə dedi, burada oturanlara ağır olsun. Tez dedilər Pənah Hüseyinə ki, Yeltsin buradadır, Nazarbayev buradadır, prosesi pozmaq olmaz. Bəlkə proses pozdular, yaxınlaşdılar. Pənah bəy yaxınlaşdı, Xəlil bəyin pencəyindən belə çəkiləndə, Xəlil bəy belə döndü belə. Necə döndüsə, Pənah bəy oradan tribunadan getdi. Çünki Xəlil bəy döndü, birdən dedi ki, sən deyir mənəcəm, bəs salam, məsələ bit. İndi mən Aydına pencəyini çəkəndə o anikdotu şey elədim. Aydına senzura kimi demədim. Buyurun, davam edin. Çıxış eləmək istəyənlər, söz demək istəyənlər, başaq, birazdan sonra olacaq, hamı deyəcək, amma desinlər. Sən dünyaya gələn gündür, gələn gündür, elimizdə toy düyündür, toy düyündür. Sən dünyaya gələn gündür, gələn gündür, elimizdə toy düyündür, toy düyündür. Yeah.
mübarək olsun dedik. Biz tədbiri planlaşdıranda da sonra da o qərara gəldi ki, mən əslində Aydına dedim ki, sən dostların kimdir? Sən bir siyahı ver, ondan sonra da biz ümumiyyətlə Azərbaycan mediasının nümayəndələrinə, digərlərinə, siyasilərimizə də dəvət verərik. Aydının verdiyi siyahıdan əlavə özümüzün də müəyyən düşüncələrimiz oldu. Mətbuatın bütün tərəflərini dəvət elədik. Həm o tərəfi, həm də bu tərəfi dəvət elədik. Hamısına özünə dəvətnamə göndərdim. Facebook poçtuna da yazdıq. O dedi, bizim evdə biri vardı, biri yox. Biri gəldi, biri yox, amma medianın ən önəmli, ən böyük, ən dəyər verdiyimiz, ən saygıdəyər bizim özümüzə komandan hesab elədiyimiz, mən həbs olunanda yazmışdım ki, bizim Ali Baş Komandanımız həbs olundu. Mehman Əliyev buradadır. Mən çox istəyirəm Mehman Əliyev elə həm də tədbirimizin açılışını eləsin. Mehman Əliyev buradadırsa, medianın həm o tərəfi buradadır, həm də bu tərəfi buradadır. Buyurun Mehman bəy. İndi var İsrail bəy, gəlib burada deyərsiniz onu. Hörmətli Cənab Arba xanımlar, hörmətli Aydın bəy, vətən çıxır. Əslində, medianın nə o tərəfinə, bu tərəf olmalıdır. Bəli, media öz yerində olmalıdır və medianın elə əsas vəzifəsi və onun belə deyək, məramnəməsi elə həqiqətə xidmət eləmək. Əsas məsələ odur. Və ona görə də bu mənada media nə o tərəfə, nə bu tərəfə olmalıdır. Media deyək ki, həqiqətə xidmət eləsəydi, mediaya haqqa xidmət eləsəydi, yəni Azərbaycan bir günə qalmaz. Bu bir növrədir. Bu bir növrədir. Hər şey haqqın və düzgünün üstündə qurulur. Əgər düzgün deyilsə, haqq yoxsa, onda deməli hər şey kələm tərəfə gedir. İndi biraz yəni giriş sözü oldu bu. Bəli, deməli giriş sözü oldu çünki Əvəz bəy biraz provokasiya elədi buna görə. Aydın bəy. Bir gün 30 illik ki Aydın bəy media meydanındadır. Düz 30 il bundan qabaq Azərbaycanda milli oyanış başlayır, hərəkat başlayır. Və bu təsadüfi deyildi ki, Aydın bəy o zaman qələmi əlinə götürdü. Və burada oturanların məncə çoxsu artıq o zaman başladı gəlməyə meydana. Çünki meydanda ancaq kommunist mediası var idi, ondan başqa bir şey yox idi. Və bu böyük bir, buna ehtiyac var idi ki, belə bir media, belə bir yazarlar ortaya çıxsın, bu zamanın tələbi idi. Zamanın tələbi idi. Ona görə də Aydın bəy 30 ildir ki, və bugün özü də danışdı bu barədə, haqqa və ədalətə və düzgünlüyə xidmət eləyib və 11-ci ildə də üzləşdi problemlərlə Lənkəranda. O zaman hamı onu müdafiə elədi, çox adam müdafiə elədi, çox böyük bir hərəkət oldu. O öz yolundan dönmədi və indiyə qədər bu yolu gedir, şərəfli yolu. Düzdür, əlbəttə ki, problemlər var, çox problemlər var. Medianın özündə də problemlər var, ölkədə də problemlər var. Və mən bunu demişəm ki, Azərbaycanda yaranmış 15-ci ildə böhran bu sadəcə olaraq hansısa hökumətin səhvləri nəticəsi deyil. Bu birinci növbədə
insanların azadlığın əlindən alınması, insanların haqlarını tapdalanması, vətəndaş cəmiyyətinin, medianın baskıları və onların susturmaq cəhdləri və onların hamısı son olaraq gətirdi, böhrana çıxardı. Bu qaçılmaz idi. Və ölkədə vəziyyət o vaxt düzələ bilər ki, media azad olsun, cəmiyyət azad olsun, hamı azad olsun, onda hər şey gözəl olacaq. Azərbaycan xalqının çox böyük potensialı var, imkanları var, istəkləri var və bizə çox şeyə qadirdir və mən inanıram ki, bunlar olsa hər şey başqa cür ola bilər. Və mən çox təşəkkür bildirəm Aydın bəyə ki, o 30 ildir ki, bu yolu gedir, o özünün arxasıyla başqalarını da aparır. Bugün çoxu təşəbbüslər çıxır bugün. Çox böyük təşəbbüslər və ardıcı olaraq geniş miqyasda təşəbbüslər bugün sosial şəbəkələri əhatə eləyir və bu böyük bir hərəkətdir. Mən hesab edirəm ki, 30 ildən sonra Azərbaycanda yeni bir proses başlayır, çox ciddi proses başlayır media sahəsində. Və burada da əlbəttə ki, Aydın bəyin çox böyük zəhməti var. Aydın bəyin, sizə çox sağ olun. Mən sizə arzu edirəm, elə də bu yolu gedəsiniz və yeni-yeni bizi sevindirəsiniz yazılarınızdan. Çox sağ olun. Mehman bəy çox tərəzəkar insandır və həbsdə olanda əvəzin başladığı kampaniya yarımçıq qaldı, çünki əvəzlə tutuldu. Yeganə insan olub ki, indi düzdür, burada demək istəmirəm, amma iştiriklə deyəcəm. Turan obyektiv informasiyalar verirdi və mənim xilasım Turanın verdiyi informasiyanın üstündə oldu. Həmin informasiyanı yeni müsavat verdi, azadlıq vermədi. Yavaz deyir ki, da keçib hər şey, məni də müdafiə eləmək. Və mən türmədən çıxandan 2 nəfəri axtarmışam. Hə, yaxşı. Ki, Mehman bəyi, 50 dəfə yığmışam, Mehman bəyi, haradasınız, görüşək. Mən sadəcə görüb təşəkkür eləmək istəmişəm. Adam adicə təşəkkürə görə də yaxın bıraxmayıb, öz borcu bilib. Mən sizə təşəkkür eləyirəm bəy. İndi. Və indi yenə də təşəkkür edirəm ki, iştirak edirsiniz bu məclisdə. Siz mətbuatımızın patriarxısınız və ləyaqətli patriarxısınız. Sağ olun. Sağ Gözler göçeydi, boyudu bezler. Yeni badam içi, dodağım bezler. Her nedese cümle, si gözümü de. Thank you.
tabibim daha yok, derde devamım neyim? Ot tutup yanmadadır, dişimle canım neyim? Gece ta süphe kadar ah fegan etme deyem. Gece ta süphe kadar ah fegan etme deyem. Dayanıp dövrelemir ne bizde kanım neyim. Ay bağlam, ay bağlam yazığım ayda dayda. Erşim ayağda kudam, yerde kömeğim sensin. Erşim ayağda kudam, yerde kömeğim sensin. Senden özge kimseye yoktu penahım neyim. Tehmanım səbəbim ki, nə bəladır çəkinə. Tapıram mən səbəbim ki, nə bəladır çəkirəm. Dəyməyir bir kimsəyə zərrə ziyanım neynim. Əmbərəm səbr edirəm ki, hələli var nəfəsi. Enver'em, ay canım, ay Ənvərəm səbredirəm ki, hələli var nəfəsim. Rəyimcə dövr eləmir, dövr zəmanım neynim. Əman, əman, əman aydın, ah aydın. Bir söz axır dodağım dilimdən. Canım deyip can bilirəm səni mən. Bir söz axır dodağıma dilimdən. Canım deyip can bilirəm səni mən. Gecə gündüz bu sinə qayınəm. Gecə gündüz bu sinəm də Yasam, ay gece serin küre göçer.
Gözlə. Mənə etirazlar var. Deyirlər ki, həm orada uzaqda durmuşam, ortada durmaq yaxşıdır. Çıxış eləyənləri hamı görsün. Həm də etirazlar var ki, məclis həddən artıq rəsmi keçir, belə biraz ağır keçir. Oynamaq, rəqs eləmək, biraz məclisi şənləndirmək istəyənlər var. Hə, Mübariz Məsimoğlu, buyur. Siz həm söz deyin, həm də məclisi şənləndirin, davam edəcək. Əvəz bəy, sağ ol, minnətdaram. Əziz dostlar, hesab edirəm ki, bu məclis biraz belə keçməməlidir. Çünki Aydın həddən artıq belə rəsmi statusa düşüb, biz Aydını bu vəziyyətdə görməmişik. Aydın Azərbaycan mətbuatında nə işlərlə məşğuldur, onun hamısına siz bələdsiniz. Mən bilirəm ki, Aydının gördüyü işlər yerindədir. Əvəz bəy, məclisin başlanınca bir kəlmə söz dedi ki, hamımızın əleyhinə yazıb və hamı arxayın olmasın ki, bundan sonra yazmayacaq. Mən hesab edirəm ki, Aydın bundan sonra da bizim əleyhimizə yazacaq, çünki bu Aydının peşəsidir, işidir. Günlərin bir günü Vaqif Nəsib, Ramif Muxtarın əleyhinə bir yazı yazmışdı, mən onları barışdırmaq istəyirdim, bir məclisdə oturduq. Deməli, badələri götürdülər, badələri götürəndə Ramif Muxtar dedi ki, Vaqif müəllim, səndən xahiş edirəm, badəni sol əlimə götür, vuraq. Dedi, niyə sol əlimə götürüm? Dedi, sağ əlindən olsun da mənim əleyhimə yazacaqsan. Dəxli yoxdur, mütləq yazacaqsan. Mən hesab edirəm ki, Aydının yazmaq, özdə haqqı yağmaq, sözün düzünü yazmaq peşəsidir. Bu məclisdə əyləşən adamlar, mən hesab edirəm ki, Azərbaycan əxlaqının, mənəviyyatının simalarıdırlar. Bunların hər biri öz hərəkətləri ilə, davranışla, sözləri ilə cəmiyyətə şərəf gətirən insanlardır. Başqa tərəfdə olan adamlar da başqa tərəfdən şərəf gətirir. Amma mən istəyirəm, bizim şərəfimiz biraz başqa şəkildədir. Mənim Aydınla tanışlığım 89-cu ildəndir. 89-dan üzü bəri biz hələ də bu dostluq münasibətlərini itirməmişiksə, Aydın ancaq bir şeyə xəyanət elədi, biz ondan həmişə vurmuşuq, bu gün məclisdə vurmayıb gəlir. Və hətta məclis başlayanda dedi ki, araq olmayacaq. Mən Əvəz bəyə ehtiraz elədim ki, sən əgər istəyirsən ki, Aydın bəy cəhənnəmə getsin, nətər araq olmasın. Biz mütləq vurmalıyıq, ona görə bu məclisdə araq verilməsə də bizim stolumuz özümüzdən arağımızı adı gətirmiş, hazır şəkildə gəlmişdik və vurmuşuq. Çünki Aydın bəy ömrünü çox gözəl dostuna həsr eləmiş bir adamdır. Mən indi baxıb görürəm ki, bu boyda işlərdən sonra adam dostuna xəyanət eləməz. Arağa da vurmaq lazımdır, söz də demək lazımdır, oynamaq lazımdır və yaxşı yazmaq lazımdır və yaxşı əxlaqlı olmaq lazımdır. Mən bu günlərdə, belə deyək ki, Qurban bəyin müraciətinə bir səs verdim. Prezident elədiyi müraciət, xalqa, millət elədiyi müraciət. Eləcə də burada əyləşən dostların başqa müraciətlərinə biz baxırıq. Biz cəmiyyətimizi durultmalıyıq. Biz cəmiyyətimizi işıqa aparmalıyıq. Biz cəmiyyəti duruluğa aparmalıyıq. Hamısı bizimdir. O tayda bizimdir, bu tayda bizimdir. Biz bir qanıq, bir canıq. Bunun ortaq nöqtələrini tapmalıyıq, biz birləşməliyik. Millətimizi xilas eləməliyik. Yurdumuzu xilas eləməliyik. Bu əsarətdən özümüz özümüzü xilas eləməliyik. Əlimiz başımızı kəsməməlidir. Başımız əleyhimizə söz deməməlidir. Biz bu istiqaməti iş görməliyik. Bunu da ancaq görürsən artıq iki tərəfdə dağıtılan mənim pencəyimi. Mən həqiqət sevinirəm ki, Aydın bəyin tədbiri belə iç baxışda belə azdır. Amma bunlar mən hesab edirəm ki, Azərbaycanın hər tərəfli əhatə eləyən bir məclisdir. Çünki Azərbaycanın hər yerində olan insanlar burada var. Və bu insanların səsi Azərbaycanın hər nöqtəsinə çatır. Aydın bəy, səni təbrik edirəm. 50 yaşa gəlib çatma, mən sənə dedim, artıq sən hesab elə ki, 80-i başa vurmuşsan. Çünki bu həyat tərziylə, bu ömürlə, bu günlə, bu yanğınla, bu ağrıyla, bu acıyla, bu dəhşətlə 50 yaş yaşamaq mümkünsüz bir şeydir, yaşamışsan. Bundan sonra yaşayacaqsan, də sənə qorxu yoxdur. Hərdən 50 qram zad vur. Mən Əvəz bəyə təşəkkür edirəm ki, bu məclisi bu şəkildə təşkil eləyib. Bu məclis bu şəkildə davam eləyib. Əvəz bəy sağ olsun, Əvəz bəy həqiqətən də bizim Azərbaycan mediyamızda yeni keyfiyyətdir. Gözəl keyfiyyətdir, birləşdirici bir keyfiyyətdir. Və bu keyfiyyət də qorumaq lazımdır. Və burada oturan hər bir insana mən minnətdarlığımı bildirirəm. Bir innabı havası ilə mən dostları oyuna dəvət edirəm. Qoy elə Aydın bəylə bir oyun oynayaq. Həm də bu istiqamətdə biz bu məclisi biraz da qiymətləndirək. Bir innabı havası olar mı? Yaxşı.
Bəli. İsmailov'u dəvət eləmək istəyirəm. İlk gündən yanımızda olan bütün Aydın Caniyevi o qədər yaxından tanımamağına baxmayaraq məncə elədir. Özü deyəcək. Mən həm də Aydın nəvəzindən təşəkkür edirəm sizə. Mən hamınıza təşəkkür edirəm. Mən sizə deyim ki, bugün bəlkə mən Aydından çox sevinirəm. Deyəcəm niyə? Birinci Aydın təbrik edirəm, Aydın. Mən Aydınla Allah şahiddir ki, nə tanımışam, nə yev içmişik, nə bir başqa yericilik əlaqələrimiz olmayıb. Mən Aydın yazılarından tanımışam. Özü də uzun illər də tanımışam və həvəslə istəmişəm ki, onun yazılarını oxuyam. Yazılarını oxumuşam, həbs olunanda bilmişəm, çalışmışam, nəsə deyiləyəm. Bugünlərim, məsələn, mən Aydın təbrik eləyirəm. Niyə? Bayaqların bir söhbəti oldu, Rey mənə bir söz dedi ki, Aslan mənim, çox pis zəmaniyə düşdük. Dedim, yox, biz çox yaxşı zəmanədə yaşayırıq. Sadəcə münbit bir zəmanədir. Hər kəs olduğu kimi görünə bilir. Həyat həri bir yerdən sınağa çəkir, hakimiyyət qismində və kimin bu sınaqdan necə çıxdığı gözəl bilinir. Mən Aydın Caniyevin bu illər ərzində bu sınaqdan şərəflə çıxdığını görmüşəm. Yenə deyirəm, yazılarına görə. Mən Aydın'a bir təbrik də yazmışdım ki, Aydın büyünlərim mənim üçün ola bilsin, Aydın incəyə bilər, mənim üçün bir keyfli İskəndəri xatırladır. Özünü içkiyə vurur, nağayırır, ürəyindən keçəni yazır. İndi hamı deyir, Cənub bölgəsi, Cənub bölgəsi, mən qətiyyətlə bunun həmişə əleyhinə olmuşam. Mən hesab eləmişəm ki, Azərbaycanda yaşayan bütün xalqlar, Talışı, Tatı, Kürdü, o cümlədən Türkü, hamısı özünü öz adınla çağırmalıdır. Aydının çox yazılarında bir talış olaraq Azərbaycana, yəni o bəyək dedi, millətlər hamısı öz adınla çağırmalıdır və hamımız bilməliyik ki, biz Azərbaycanlıyıq. Bana eləlir ki, Aydın Azərbaycanda Hamdan çox bəlkə Azərbaycanın olandır. Dövlətini, Azərbaycanı sevən bir insandır. Aydın son dövrlər bizi ağuşuna alan mövhumatçılıqdan çox uzaqdır. Və bunun da cəzasını çəkibdir. Və buna görə səhv edirəm, sən həbsə də düşür. Aydın, sənə uğur arzulayıram. Sən xoşbəxt adamsan. Niyə? Niyə? Ona görə ki, mən elə başa düşdüm ki, çoxu burada səni tanımayanlar gəlibdir. Məni kimi
Sadəcə qələminə hörmət olaraq gəlmişəm, mən sadəcə olaraq. Ona görə ki, mən bu ölkəmdə bir vicdanlı Kefli İskəndər görmüşəm. Çoxlu düşmən qazanıb, bəlkə çoxlu dostlar itirib, amma qələminə heç vaxt xəyanət eləməyib. Bəlkə mən sözümün əvvəlində dedim ki, mən bəlkə bugün aydından da çox sevinirəm. İsrail müəllim. Mən bugün aydından da çox nəyə görə sevinirəm? Ona görə ki, mənim bir həyat fəlsəfəm var. Və Azərbaycana gəldiyim 29 ildir mən daimi onun inanmışam, onu yazılarımda yazmışam ki, həyat çox ədalətlidir. Və mən bugünlərim aydın sənin qismində gördüm ki, həqiqətən mən dünya hamdan çox sevinirəm deyirəm. Bəlkə səndən də çox sevinirəm. Ona görə ki, həyat çox ədalətlidir prinsipini mən burada gördüm. Çox jurnalistlər var. Yazırlar, dərdən qabaqdan çıxırlar, şər böhtan atırlar, nə istəyirsən eləyirlər. Amma onların əvəzinə kimsə də heç vaxt, heç yerdə ad günü keçirməz. Və sənin bu ad gününə gələn saf ürəklə heç kim də oraya girməz. Bəlkə onların bəzi məclislərinə ona görə gedərlər ki, mənim haqqımda sabah əgər mənim dəvət eləyibdir, sabah mənim haqqımda böhtan yazmasın, ona görə gedim. Günlərim, bəlkə Mehman müəllim dedi, bu cəmiyyətdə olanın çox nöqsanların çox payda qələm əhlinin üstə düşür. Ona görə ki, ən azı özümdən bilirəm. Ağa qara demək, haqqa nahaq demək. Mən hələ iqtidar müxalifət mübarizəsini qoyuram kənara. Hakimiyyət mübarizəsini qoyuram kənara. 100 manata, 300 manata, 500 manata bilə-bilə böhtən atan. Və bu jurnalistika mühitində biz yaşayırıq. Belə bir jurnalistika mühitində aydın kimi jurnalistin olması hamımız üçün bir dəyərdir. Mənim üçün birinci növbədə. Mən bugünlərim bu məclisdə olanlar da, haqqımda yazanlar da var. Mən bugün onların hər birinə arzuladığımı ilahidən arzulayıram ki, ilahi mənim özümə qismət eləsin. Sadəcə bəzən bilə-bilə nahaqqı yazdıqlarına görə yazğım gəlir ki və özüm deyirəm ki, ilahi günahlarından keç. Ona görə biz hər birimiz bir şey bilməliyik. Həyat çox ədalətlidir. Və heç kimə haqsızlığı bağışlamır. Və mən bugünlərim aydın sənin qismində hamımız arzulayıram ki, ədalətli olaq. Ədalətli olaq birinci ona görə ki, belə lazımdır, belə düzdür. İkinci, ən azı Pavlovun instinkt samasaxranini var, özün qoruma instinkti. Ən azı ona görə ədalətli olaq ki, bir şey bilmək lazımdır, həyatda heç nə keçmir. İlahi ədalət hər kəsin etdiyini onun qarşısına çıxardır. Və bizim sabahlarım hansı haqsızlıqla uğraşanda birinci növbədə onun səbəbini özümüzdə axtarmalıyıq. Mən bugün bir daha aydın sənə təşəkkür eləyirəm ki, sənin kimi insan var. Sənin kimi, mən yüzə yüz demirəm ki, bəlkə sən özün də etiraf elədin ki, Peyğəmbər evladı deyilsən. Onu bəlkə oturanda elə Səfiyyət Rəsə İsrail müəllim dedi ki, görürsən aydını buna görə sevirik. Bəli, biz heç birimiz Peyğəmbər evladı deyilik, səhv eləyə bilərik. Amma bil var o səhvi bilmərəkdən edəsən. Bir var bilə-bilə nəyinsə naminə edəsən. Ən dəhşətlisi bilə-bilə nəyinsə naminə kiməsə böhtan atasan. Ona görə mən arzulayıram ki, çoxlar səndən ibrət götürsün və bilsin ki, həyat ədalətlidir. Bir daha səni təbrik edirəm. Sağ ol, təşəkkürlər. Sağ ol. Hamı Aslan müəllimi çox bahalı vəkil kimi bilirdi. Lənkəranda kameraya biri gəlib, Novruz Hacızadə. Rəis şoka düşüb, prokuror ki, bu adam götürüb gəlib. Deyir, Aslan müəllim deyir ki, aydın istəyirmi, mən olum onun vəkili. Ya Novruzu tanıyırdım, Novruz olsun. Dedim, nə sən ol, nə Aslan müəllim, mən doğrudan eləmişəm, özümdə çıxacam. Yəni, təmənnasız belə bir vəkildir və mən sevinirəm bugün var. O
heç vaxt da onunla bir stolda oturmamışam. Mən ən xoşbəxt adamlardan biriyəm. Mən oxucularımla bir yerdəyəm. Mən oxucularımı tanıyıram. Olmadı ki. Deməli, mən biz burada dur. Musiqidən istəyirəm biraz fasilə verək. Şeydir, çox danışan adamlar olacaq. Azərbaycan mətbuatının ən veteran isimlərindən biri İsrail Musayev buradadır. Mən xahiş edirəm, həm gəlin söz deyin, həm də Aydın Caniyevə bizim media adından bir hədiyəmiz var, onu təqdim edin. Bilirəm, gender bərabərliyini pozuram, sonra söz Azadə xanım sizin olacaq, İraqlı misafirlərimizdən bir yerdə. Bu həm də saatdır. Yəni, neçə dəyə var? Laqlısa? Siz sən Laqlısa danışın. Mən Mən 2002-ci ildən bəri heç nə yazmamışam. Amma bir şey demək istəyirəm sizə. Yəni bayaq dedim ki, jurnalistin o yanı, bu yanı, o tərəf, bu tərəfi yoxdur. Nasam zələ yoxdur. O stoldan istəyirəm mənə qulaq assınlar, xahiş eləyirəm. Sizin stoldan. Verər, mən də araqışmışam da, verər, hər şey insanın özündən asılıdır. Bizim çox gözəl Azərbaycan, belə deyək, jurnalistikası mı deyək, ya ədəbiyyatı tarixində mi deyək, çox gözəl nümunələrimiz var. Onlardan ən əjdahasından biri Cəlil Məmmədquluzadədir. Ümumiyyətlə demək istəyirəm ki, bizim tariximizdə 3 dənə Mirzə var da, əjdaha. Mirzə Fətəlidir, Mirzə Ləhbər Sabirdir, bir də Cəlil Məmmədquluzadədir. O da Mirzə Cəlildir. Jurnalist ümumiyyətlə müxalifətdə olmalıdır. Amma diqqətdən qulaq asın. Hakimiyyətə müxalifətdə olmaq o demək deyil ki, sən müxalifət jurnalistisən. Xeyr. Cəlil Məmmədquluzadə nə Nikolaydan yazmışdı, ya heç kimdən yazmamışdı. Bir dəqiqə icazə verin, bu tərəfə çəkilin, mən oranı görüm. Azərbaycan jurnalisti bugün. Yenə deyirəm, söykənməyə insanlar var, heykəllərimiz var. O heç vaxt, tutalım ki, xüsusi olaraq hakimiyyətə qarşı çıxış eləməyib. Amma, belə deyək də, Mirzə Cəlil ən müxalifətdə duran adam olub, ən kəskin duran adam olub müxalifətdə. Nəyə görə? Əsl jurnalist cəmiyyətdə Belə deyək, ehkamlaşmış məsələlər var ki, mentalitetimizdə özümüzü tərifləyirik. Azərbaycanın bir 10-11 dənə kanalı var, bizdən yoxdur deyib çığırıb dururlar, ayrı bir şey yoxdur. Azərbaycan jurnalisti büyün, əgər jurnalist olmaq istəyirsə, Azərbaycan mentalitetinə, bir sözlə mənim sözümdür ki, bizim mentalitet bizi hər an zorlayan dəyərlər sistemidir. Və biz bizə mane olan dəyərlərə qarşı müxalifətdə olmalıyıq, Azərbaycan jurnalistləri. Mən sizə bir dənə şey deyim, bir xeyli bundan qabaq, bir neçə il bundan qabaq, bir internet televiziyada mən bir-iki proyekt istəyirdim eləyim, adını deməyəcəm. Oranın gendirektoru mənə dedi ki, İsrail müəllim, mənim televiziya haqqında öz konsepsiyam var. Mən nə deyim, özlə məndən yaşda da kiçikdir, təcrübədə kiçikdir və hesab eləyirəm ki, intellektual baxımdan da məndən aşağıda adandı. Və bu hesab eləyir ki, əgər vəzifəsi buna imkan veribsə, televiziya haqqında bunun öz konsepsiyası var. Amma mən fikirləşirdim ki, həmişə ki, Azərbaycan televiziyası çox sürətlə inkişaf eləmiş bir texniki vasitə kimi bizim Avropadan geri qalmağımıza kömək eləməlidir ki, biz gələk çataq ora. Niyə? Çünki əgər Avropada, niyə biz 200 il dalayıq, 250 il dalayıq, niyə? Ona görə ki, Avropa bir şərtlərdən biri, iki əsas şərtdir. Biri odur ki, dində reform olub. İkinci də odur ki, çap dəzgahını Almaniyada tapıblar. Bizim ilk Quran, dindarlara deyirəm, bizim ilk Quran dəzgahda çap olunan Quran Kazanda 1803-cü ildə olub. 1803-də biz, ərəblər də heç vaxt, necə deyim sizə, o çap dəzgahına maraq göstərməyiblər.
Ona görə də Avropa 200 il kitab qazanında pişib. İndi bizim ona yaxınlaşmağımız üçün tutalım ki, televiziya bizə kömək eləyər. Amma biz ondan, belə deyək, düzgün istifadə eləmirik. Və mən qısa demək, danışmaq istəyirəm, yoxsa uzun olacaq məsələ. Bir dəqiqə qalır. Bircə dənə sizə söz, mən də çox danışmağın ləzzəti yoxdur, amma siz məni gərək qəbul eləyəsiniz ki, kim o fikirlə razı deyil ki, Azərbaycan, ümumiyyətlə şərqin bir çox ölkələri, xüsusilə müsəlman ölkələri, Avropa ölkələrindən arxadadır, çox daldadır. Kim onunla razı deyilsə, ayrıca bir yer tapıb diskussiya aparmaq olar və mən sübut eləyə bilərəm bunu. Qısa eləyək. Aydın Caniyev, mən deməzdim ki, əjdaha jurnalisti, yox. Aydın Caniyev, həmən bayaq dediyim o mentalitet məsələsi var, bax, o məsələlərdə Aydın Caniyev özü başa düşdüyü kimi, bizim mentalitetin də axı müsbət cəhətləri var, tutalım, kişi necə kişi olmalıdır, təkcə başçısına sataşana yortan yox, kişi biraz ayrı məfhumdur. İşləmir, işləyir, yayğın uzaqda tutmuşam. Mən demək istəyirəm ki, Aydın, yoxsa mən, Aydının bir vaxtı vardı, yadıma gəlir ki, mənim axırıncı yazım, nədir Tanrıdan uca adlı bir yazı olub, Alim Qasımov haqqında. Gəldi, azadlıqda bıraxmışdı, onu gəldi ki, ver mən bunu idealda bıraxım. İdeal da onda qəzet sayılmırdı da. Dedim, apar, çünki nə vardı ki orada ki? O vaxtdan baxdım ki, bu adam... yaxşı şeyin, düzgün şeyin ortaya çıxmasına çalışır, kömək eləyir. Yadında da aydın da. Yəni qəzət elə idi ki, o qəzətdə vermək güldəyirdi. Əbi yoxdur, əbi yoxdur. Mən tək ki, bizim jurnalistlərin, tutalım ki, sıravi jurnalistlər, aydın kimi prinsipial olsunlar. Aydında, o canında o prinsipial məsələ var. Mən bura gəlmişəm ki, bəyəm Avropada nə qədər dala qalmağımızdan danışım. Yox, mən demək istəyirdim ki, televiziya bir gün Azərbaycana nə üçün lazımdır? Amma ondan, belə deyək, rasional istifadə eləmirik. Və mən çox istəyərdim ki, Azərbaycan jurnalistləri Mirzə Fətəlli tanısınlar. Cəlili tanısınlar. İnandırım səni bu saat qurdalasaq, hələ burada olanların içində olacaq ki, Cəlilin çox şeylərini oxumayıblar. Mən istəyirəm ki, mənim millətim mütali eləyən millət olsun. Və mən istəyirəm ki, mənim millətim Azərbaycan cəmiyyətinə müxalifətdə diyansın. Hakimiyyətdə həmişə hakimiyyət dəyişəcək və həmişə hakimiyyət öz yerini verməməyə çalışır və istənilən üsulə əl atır. Bu mümkündür. Amma cəmiyyət, Mirzə Ələkbər Sabir, Məmməd Quluzadə kimi kişilər cəmiyyəti yetirib axıra çıxa bilsəydilər, millətin narazı olduğu, hakimiyyət yerində qala bilməzdi. Məni anladınız ya, yox. Hər şey cəmiyyətin potensialından asılıdır. Cəmiyyətin potensialını formalaşdırmaq lazımdır. Mən indi gedirəm, oturum orada, 50 qram Aydın Caniyevin sağlığına içəcəm. Burada mənə tapşırdılar ki, medianın adından, bircə dəqiqə, Mən bilirəm, sən əleyhinəsən. Sən qardaşın kondisiologiya yazır. Bu saat ora bir dənə status qoymuşdum, heç kim baxmayıb. Medianın qərarından bu saati sənə hədiyə eləyirlər 50-liyin münasibətin. Əsas məsələ odur ki, hədiyə eləyirlər. Və bir də jurnalistləri bölməyin. Bunlar belə, bunlar elə. Kim nə bacarır, onu eləyir bu dünyada. Sağ olun. Çox sağ ol. Danışmaq. Qurban bəy. Yaxşı. Azadə xanım, sizi və kərküklü qonaqlarımızı dəvət edirəm. Həm də Azadə xanımın deyirsən Aydın bəyə hədiyəsi var. Xahiş edirəm. 50 nəfərik. Burada 50 adamıq. Məxsusən Mübariz Məsimoğlunun masası. Çox səs çıxır o orada. Ağaşırın bəy. Kərküklü şairimiz, eşq olsun.
Əvəz qardaşım, çox sağ ol bu tədbirin həm təşkilatçılığına görə. Eyb yox, məni dinləyən dinləyəcək. Aydın bəy, sizi də təbrik edirəm ürəkdən. Hər iki qardaşım, çox sağ olun ki, bugün bu məclisi təşkil eləmişsiniz, bizləri dəvət eləmişsiniz. Mən də bizim Kərkükdən, İraqdan gəlmiş qonaqlarımızı icazənizlə bu tədbirə dəvət elədim. İstədim ki, tədbirinizə bir rəng qatım. Aydın bəy, bilirəm ki, dənizi çox sevirsiniz və icazənizlə bu əsəri sizə Minarə xanım adından təqdim eləyim. Bizim bir rəssamımızdır və təqdim eləyim sizə Haçxan Bəsirə və Eyyub Hikmət Kərküklü. Xanımıdır Eyyub bəyin və Eyyub bəy həm hacıdır, həm şairdir, həm gözəl sənətçidir. Və Burak Xocalı tədbirlərlə bağlı mən dəvət eləmişdim. O yüzdən gəlmişdilər və rica elədim ki, sizin tədbirə qatılsınlar, tələsməsinlər. Ona görə icazənizlə biz qadınlar yerlərimizi tutaq, Hikmət bəyə söz verək, Eyyub bəy davam eləsin, buyurun. Sağ olun. Təbii, hafızın axşamınız xeyir olsun. Mən Kərkükdən gəldim Azadə xanımın dəvətinə görə Xocəli soyqırımını şehir vəzifəlinə qatıldım. Amma mən səfərimi Kərkükə 4 gün gecələşdirdim. Aydın bəyin gözəl ad gününə və imza kitabına hazır olum. Sonsuz şəkürlərim, təşəkkürlərim sizlərə. Onun üçün Aydın bəyi deyərəm, ad günüvü qutlaram. Ad günüvü qutlaram, yəxavı cümbutlaram. Mən əlivə gül verib, yəxavı çiçiklərəm. Aydın olsun, günüviz aydın olsun. Razıyam yüz mühnətə yanımda aydın olsun. Aydın qalsın, günüviz aydın qalsın. Gidər sayadlar getsin, bizim üçün aydın qalsın. Dəgər, dəgər sızlar, ox cana dəgər sızlar, bizim xoriyyatlardır bu, bayatı deyərik, siz deyərsiniz. Dəgər sızlar, ox cana dəgər sızlar, dəgərlinin qədrini nə bilsin dəgərsizlər? Xocəli şəhərin sizə armağan edirəm. Ay Xocəli, ay Şubat, sən qara xəbərsən qara, sən Kərkükün bağrında açdın yara, mənim yaram, sənin yaran, kim sara, qan ağlıyor Erbil Kərkük qalası. Bu soyqırım tarixin yüz qarası, bu soyqırım tarixin yüz qarası, soruyorum, nədir bunun çarası, indi gəldi hesablaşma sırası, çocuq qurmaq bu nəyin məsələsi? Ay Xocəli cihanda tək güzəlim, gəl əl-ələ Kərkükümdə gəzəlim, gəl səninlə gavur bağrın əzəlim, işte bunlar oldular baş bələsi. O gecədə nə idi, nə oldu Allahım? Ərşə çıxdı mənim figanım ahım, qana döndü dağım, daşım, dəryahım, hani iqid, hani nerdə iqid gənc Osman gülləsi? Kim demişdi? Anaları qavurun, çocukları yakıp külün savurun. Hiç sorduğunuz kimdi beli gavurun? İşte Rus'tu onun büyük mevlesi. Gelsin Kırım Tatar Alma Ata. Sınırıyım 26 Şubat'a. Birleşelim alağın ayak alta. Erzisin de bu ilanın kellesi. Unutamam çocukların ismini. Kalbe çizdim bebelerin resmini. Kül olubdu, görmədim bir qismini, dinsizlərin qətildi tək ümləsi. Salam olsun hocalarlar şəhərinə, dərə təbbə bir də Aras nəhrinə, barmaq salıb bu fələqin dəhrinə, qurulacaq, qurulacaq böyük duran dövləsi, qurulacaq böyük duran dövləsi, baba bugün Qarabağın
dost bağlar Qarabağın Yarası bir yaradı Kərkükdən Qarabağın Bir şair türkü də Armağan edirəm Aydın bəyə bütün müsafirlara Mən 2010-dan şarkını tərk etmişəm Bəs bu gecə sənim üçün oxuyacağam Seni